Salam hörmətli izləyicilərim. Bugün sizə belə bir tumurcuqlar olan üstündə belə bir naxışın toxunmasını istəyirəm, göstərim. Bunu da ki, tək ilmələrdir də, ilmənin fərqi yoxdur. Tək ilmələrdən toxumuşam. Yəni cüt olmağın, tək olmağın heç bir əhəmiyyəti yoxdur. Bunun üçün də yəni 100 qramlıq 350 metrəlik sapdır. Toxuduğum sap. Rezinka hissəsində belə bir tərs bir düz toxumuşam. Naxış özü də elə bir tərs bir düz ilmələr üstündə gedib. İndi toxuyanda onu göstərəcəm. Baxarsınız. İndi bunun üçün də 2 rəng istəyirsiniz, 3 rəng, neçə rəngdən istəsəniz toxuya bilərsiniz. Mən indi bunu 2 rəngdən toxuyuram. Belə bir sap var, əlimdə olan sapdan toxuyuram. Sizdə belə artıq qalan saplar varsa, o saplardan da toxuya bilərsiniz. İndi mən ilmə yığıram ilməkləri. 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14 ilmək yığdım elimə. Bəs eləyir bu, göstərmək üçün naxışı. Bu rezinka hissəsində yenə bir tərs bir düz toxuyacağım. Birinci ilməni tərs götürürəm. Toxuyuram birinci sıra olduğuna görə. Bir düz, bir tərs, bir düz. Bura düz üzüdür. Düz üzündən hamısını bir tərs bir düz toxuyuram. Rezinka toxuyan deyiləm. 2 sıra toxuyacağım. Bunu düz dayanması üçün. Arxa üzdən də yenə bir tərs bir düz toxuyuram. Belə bura indi bir rəngi bağlayıb, sapı bağlayıram. Belə bir sapımı. Birinci ilməni toxuyuram yenə rəng dəyişdiyimə görə. Bu düz ilməkləri indi bir ilməyin içindən 1, 2, 3 ilmək çıxardıram. Tərsi toxumuram. Yenə düz ilməyin içindən 1, 2, 3 ilmək çıxardıram. Tərsi yenə toxumuram. Düz ilməklərdə eləyirəm də bu naxışı. Tərsi götürdüm, toxumadım. Yenə düz ilməkləri toxuyuram. Tərsi götürdüm yenə. 3 ilmək çıxardım. Tərsləri toxumadan götürürəm. Düzlərdən 3 ilmək çıxardıram. Bir ilməkdən. Kənarı da toxudum. İndi bu kənarı götürürəm. Tərsi düz toxuyuram. Bu 3 ilməyin üçünü də, üçündən bir ilmək çıxardıram.
Belə. Bu toxumadığım tərs ilməkləri burada toxuyuram. Düz toxuyuram hamısını. Yenə 3-dən 1 çıxardıram. Bunu da toxuyuram. Arada toxumadığımı da toxuyuram. Düz toxuyuram. Tərs üzdən bütün ilməklər hamısı düz toxunur. Bu kənarı da tərs toxuyuram. İndi bura düz üzüdür. Düz üzdən indi kənarı götürürəm. Və əvvəldə necə toxumuşdumsa, bir düz, bir tərs. Tərsləri tərs toxuyuram, düzləri də düz. Kənardakını da tərs toxudum. İndi tərs üzdən yenə kənarı götürürəm. Bir düz, bir tərs. Düz üzdən düz olanlar bu üzdən tərsdir. Tərs olanlar düz. Formada düyünlər əmələ gəlir, üstündə tumurcuqlar formada. İndi sapı dəyişirəm, bu sapla toxuyacağım. Yenə bu birinci ilməyi toxuyuram. Rəngi dəyişdiyimə görə. Yenə bu düz ilməklərin üstündə yenə bir ilməkdən 3 ilmək çıxardıram. Tərsi toxumuram, götürürəm. Düz ilməyin birindən 3 ilmək çıxardıram. Siz rəngləri hansı rəng istəsəz, o rəngdə toxuyar. İstəyirsənizsə toxuya bilərsiniz. 3-ünü çıxardım, birini götürdüm. 2, 3 ilmək çıxardım, birini götürdüm. Tərsi də götürürəm, kənarı da toxudum. İndi bu üzdən kənardakı götürürəm, bu qalan ilməkləri hamısını düz toxuyuram. Bu 3 dənə elədiyimi də bu üçündən bir ilmək çıxardıram. Yəni bu toxumadığımı da düz toxuyuram. Axırıncını da yenə üçündən bir dənə çıxardım. Kənarı da tərs toxudum. Yəni burada artma, əksilmə olmur. Bu formada naxış alınır. İndi düz üzdən yenə kənarı götürürəm. Burada düzü, tumurcuq olanı düz toxuyuram. Aradakı tərslər yenə tərsdir. Bir düz, bir tərs.
bu formada. Ters yüzden de yine tersi ters, düzü de düz. Belə. Formada bir naxış alınır. İndi yenə sapı dəyişirsiniz. Hansı rəngi istəsəz ora bağlaya bilərsiniz. Bu formada bu əvvəl toxuduğumdur, bu da indi. Sağ olun. Əgər bəyəndinizsə abunə olmağı, bəyən düyməsini də basmağı unutmayın. Gələn videomda görüşənə qədər.